Ya Allah. Gittin. Sürətlə bir dənə jim. Allah. Hə. Sürətlə mamın. Ay sağ. Çəkdiyi artır. Əhsən Asif. Sürətlə mamın. Hə. Bir döş apar. Küləkləri boş saxla. Ay sağ. Çəkdiyi artır. Oba. Döşü boş saxla. At sinövi. Oba. Cəld ol. Əhsən. At sinövi. Ay sağ. Əlaçı. Əla. Möhkəm ol. Oba. Möhkəm olmam idi. Az qalıb vaxta. İnatkar olmam idi. As qolu uzat dala daldan gətirəcəm. Bacarım. Ay so. Hə, Mamid möhkəm ol. Əla. Qoy yerə as. Mamid dəyişin. As sən bura. Mamid ora. Hə, ya Allah uşaqlar. Maşallah as. Kürəyi boş saxla. Bırax özü axıra qədər. Əhsən. Qolu apar arxaya, arxadan gətir. Presi bahil elə. Yaxşı. Ay so. Bax elə, o idi, bax elə. Amma cəldi. Asif, sən, o sənin rəqibindir. Nəfəs çatdır ona. Onun üçün deyərlər, iradəsini sındır. Nəfəsini çatmalıdır. Əhsən. Əla. Maşallah, Asif. Az qaldı vaxta. Son 18 saniyə Asif. Nəfət çatdır. Bazan cəld ol Asif. O sənin rəqibindir. Ona qalib gəl. Son 10 saniyə Asif. Möhkəm ol. Əla Mamed. Bax elə. Uzat qolu. Biraz uzat bir səhvi bacarını. Son saniyələr Asif. Bir də Asif. Əla.